Efirimiz davam edir və efirimizin əvvəlində də qeyd etdiyimiz kimi bu gün şəkil çəkdirməyi sevənlərin diqqəti bizdə olsun. Çünki elə qonaqlarımız məhz mövzu ilə bağlı sirlərini bizlərlə bölüşəcəklər. Təbii ki, qonaqlarımız elə məhz bizim kanalımızdan yayımlanan Vicdan Haqqı serialından sizin tanıdığınız Çimnaz Sultanovadır. Və digər qonağımız isə demək olar bütün ölkənin ən öndə gedən starlarını, ulduzlarını fotosessiyasını edən məhz Niko Abbasovdur. Salam sabahınız xeyir. Bilirik ki, çətindir sizin üçün səhərlər durmaq, amma gəldiyiniz üçün təşəkkür edirik ilk olaraq. Sabahınız xeyir, çox sağ olun dəvətinizə görə. Bəli, təbii ki, səhər tezdənən oyanmaq çox çətindir. Çünki bizim sferada olan insanlar, biz saat 3-də, 4-də yatırıq və sizə də eşq olsun, alqışlar gəlsin. Çox sağ olun. Çimnaz xanım, sizə hər kəs, ondan əvvəl də tanıdılar əlbəttə ki, amma ən çox yadda qalan məncə obrazınız məhz Vicdan haqqında yaratdığınız Larisa obrazıydı. Sizin üçün o necədir, həmin o obrazla tanınmaq? Necə oldu ki, bu qədər sevdirə bildiniz özünüzü? Mən həmişə deyirəm və deyəcəyim, kino elə bir futbol kimi bir oyundur. Komandadan çox şey asılıdır. Bu tenis oyunu deyil ki, hərəsi öz partiyasını oynasın. Tandem olanda, kamera arxasında olan briqada mükəmməl olanda və bütün bu işinin bəhrəsini tamaşaçı görür ekranda. Hər kəs bir-birini başa düşməlidir və hər kəs bir-birini yola verməlidir yüksək səviyyədə. O zaman daha yaxşı nəticə ortaya çıxır. Bax, elə mövzumuzla bağlı istərdik danışaq, Niko. Şəklin əla alınması üçün fotogenik olmaq vacibdir, yoxsa onun da öz sirləri var? Ki, necə deyansaq, daha qəşən düşə bilərik. Təbii ki, fotogenik olmaq vacibdir, amma niyə biz fotoqrafa, peşəkar fotoqraf? Yeni başlayan fotoqraf və belə deyək də, iki yerə ayrırıq. Əlbəttə ki, peşəkar fotoqrafı, onun modellə işləməyə qabiliyyəti bu fotogeniklikdən də önəmlidir. Hamı fotogenik yaranmır ki. Üzr istəyirəm, siz artıq neçə ildir bundan məşğulsuz? Sırf peşəkar kimi. Tam 5 ildir artıq. Və yetərincə tanınmış şəxslərlə işləyirsiniz. Təbii ki, onlardan və onların kaprizləri ilə, onların o eyni peşəkar işə münasibəti ilə hansı ki o peşəkarlığı görsədir və sən ona onun qarşılığını verməz. Mən üçün həmişə maraqlı olub. Ümumiyyətlə o pozu verir ki, onu necə deyim, çəkdiyiniz insan özü eləməlidir, yoxsa siz onlara göstəriş verirsiniz ki, belə deyansan daha yaxşı düşərsən? O başı asılıdır çəkdiyim insanın belə deyək də çəkiliş təcrübəsində. Əgər o yetəri qədər varsa və mənə qədər artıq bir neçə fotoqrafan işləyibsə, bu mənə də asan olur. Amma əgər bu yoxdursa, mən məcburam ondan işləyəm. Deyir ki, pop divamız Aygün Kazımovanın siz fotosessiyasını edirsiniz. Onda artıq vəziyyət edə olur ki, heç ona deməyə ehtiyac olmur. Çünki bir baxışdan çox gözəl şəkil, təbii ki, illər sözündür. İllər, təcrübə, o kameralar, o işıqlar. Kamerayla işləməyə bacarmaq lazımdır bir sözlə. Mütləq. Bəs sizin də elə sosial şəbəkələrdə çox maraqlı fotolarınız var, hətta səsküyə səbəb olan fotolarınız var. Bəs siz bu cür qəşəng fotoların alınması üçün nə edirsiniz? Necə buna xüsusən əvvəlcədən hazırlaşırsınız? Çalışırsınız ki, fikirləşirsiniz ki, belə deyansam daha maraqlı olar, belə eləsin. Və ən əsası, özünü sizə oxşatmaq istəyən, sizin kimi şəkillərdə gözəl düşmək istəyən xanımlar, bax, sizdən necə bəhrələnsinlər? Çox sağ olun, çox gözəl kompliment deyirsiniz mənə. Yox, bu həqiqətdir. Spəsibə, təşəkkür edirəm. Hər şey çox asan görünür, amma hər bir şəkilin arxasında böyük bir zəhmət var. Mən misal üçün fotoqrafı çox etibar edirəm. Fotoqraf o rəssam kimidir. O gərək məni hiss eləsin. Biz hər insanın raboçi, niraboçi tərəfi var da, profilləri var. Və fotoqraf bilirsə, fotoqrafın estetika, estetik zövqü varsa, mənim üçün ümumiyyətlə fotoqrafla fotostudiyada şəkil çəkdirən moment, bu belə bir model və fotoqraf iki pərvanə olur. Və bu pərvanələr rəqsi. Mən, misal üçün, heç vaxt musiqisiz... Sözü falan kəsim, tam düz deyil. Mən özüm belə qulaq asıram. Mən musiqisiz heç vaxt fotosessiya çəkdirmək. Və hər bir fotosessiya tematikası var. Misal üçün, bax, bugün mən giymişəm kostüm, işgüzar kostümudur. Mən axı bu paltarda, səmanlıqda klip çəkdirə bilmərəm axı, düzdür mü? Və çimərlik paltarında mən gedib ofisdə çəkiliş elə bilmərəm. Yəni ki, hər tematika uyğun. Və baxır fotosessiyanı kim sifariş eləyir?
Mən onu özüm üçün çəkdirirəm, fotoqraf onu özüm üçün çəkdirir, öz profil üçün və yaxud da müştəri var. Hansı ki, misal üçün, sən hansısa geyimi reklam edirsən və və sınavından çoxu mənim fotosesiyalarım müştəri zakazlardan, müştəri sifarişlərdən olan fotosesiyalar. Təbii ki, üstünlük verilir paltara. Misal üçün, bax, bu köynən gözəl bir şey var da. Yəni ki, sən belə bir poza verməlisin ki, bunun paltarını görsənsin. Və fotoqrafda olan zadaça və modelin olan zadaça məhsulu ən gözəl, ən peşəkar dərəcəsinə çəkmək və hər bir fotosesiya, bilirsiniz, marketing kodu olmalıdır. Hər şey asan deyil. Yəni ki, görünür də, yəni ki, görünür, yəni ki, belə elədi, belə elədi, amma yox. Fotoqraf çəkir, amma fotoqrafı da çəkən var və fotoqrafa da kömək eləyənlər var. 3-4 nəfər durur, işığı vurur. İşıqdan da çox şey asılıdır. Təbii ki, baxın, bunlardan söz düşmüşkən, bəlkə elə vaxt itirmədən, mən istəyirdim ki, bax, biz bu mövzu haqqında danışdıq, əyani olaraq tamaşaçılarımıza göstərək ki, bax, necə vəziyyətdə durmalısan, şəklin daha gözəl alınması üçün nə etməlidir? Bir də Nikon bəyə mən fotoqraf, həm də ki, model. Ümumiyyətlə, hər qəşəng qadın və yaxud hər yaraşıqlı olan şəkildə yaxşı düşürmü? Əvvəla, bu iki sualdan əvvəla nədən başlayayım deməyə ki, nəsə xanım söhbətindən bir dənə xülasa gətirəcəm. Ümumiyyətlə, qadınların özü özlərini çəkməyə adi telefon olunur. Özü xüsusincə sənətdir. Yəni, bəzən fotoqraf onu o cür bacarmır. Bacarmır, amma tuta bilmir. O ki, şəkil telefonda 700 selfidən gəlir, bir dənə şəkil çıxır. Bir fotosesiyada bu da şəkil çəkilmir. Təbii ki, uğurlu alınacaq. İkincisi, gəlim, etməmişsiniz sualıbsa. Nə deyirdim? Biz əyanı olaraq mən istəyərdim ki, göstərək. Əyanı olaraq, bax, misal üçün. Necə dayanmalı? Gəlin, belə görsədim. Kamera bizi çəkir. Bəli. Çimnaz xanım çox gözəl, fakturalı bir xanımdır. Amma kamera onu durduğu yerdən çəkir. Fotoqrafısı onun başına deyir, pərvanə kimi fırlanır. Dönür, dönür və onun bütün rakuşlarını izləyir, bütün bucaqlarını, bütün işıq deyirlər. Amma bir çox bugünkü günümüzdə, belə deyim, sizə kiçik bir sirr açım, fotoqraflara ilk öyrədiləndə öyrədilən ən əsas şey olur ki, işığı düzgün qur. Bəli. Kölgələr, kölgələr. Deyim sizə, inanın ki, deyim ki, sizə inanın ki, o böyük bir yanlışdır fikir aldı. Nəyə görə? İşığı biz düzgün qururuq. Biz modelin pozasını düzgün verməsək, o yenə də ən gözəl işıq altında uğursuz olacaq. Təbii ki. Burada pis şoxurluq, görürsə, hamımızın üzü aydın düşür. Amma düz oturmasaq, yenə biz pis düşəcəyik. Bax, Niko, sirlərdən deyil hər şey. Sirlərdən danışdıq ki, hansı ki, o sirlərdən də birini açdınız, məsələn, o işıq məsələsi. Bax, fotoqrafların ümumiyyətlə, hansı sirlər var ki, siz onları açmaq istəyirdiniz və bütün fotoqrafları bilirsiniz. Nə olursa olsun bu şəkildə mütləq, bu belə deyananda daha qəşəng düşürsən. Bax, görürsünüz, kiçik bir dənə xülasə dedim. Bildiyi və sirlər ən xırda bilmədiyimiz şeylərdir. Yəni, bir çox fotoqraflar, sadə bir şey deyim, modeli çəkəndə birinci modeli çəkirlər və işığı modelin üstündə qura-qura, misal üçün, axırda 20 şəkildən sonra bir şəkildə gəlir, bir şəkildə çıxırlar. Amma mən birinci fonu çəkirəm. Sonra o fon yaxşıdan zaten. Sonra o modelin üstündə, onsuz da insanın üstündə mən individual işıq qura biləcəm. Fonu mən sonra düzəldə bilməyəcəm. Hər tərəfdə. Yəni, bu elə bir xırdalıqlar var ki... Yəni, bu iş elədir ki, elə xırdalıqlar var ki, ilk olaraq haradan başlamalı olduğunu bacı bulundu. Bəli, fotogenik bildir. Mən Çimnaz xanımın aurasını çatdırmalıyam bu şəkildə. Mən onu qaranlıq yerdir çəkə bilərəm, işıqlı yerdir çəkə bilərəm. Yəni, orada işıq qurmaq önəmlidir, amma bir o qədər önəmlidir. Çünki nəyə görə deyim, ulduzlarla işləyirsən, sən orada hər pozada 7 işıq dəyişə bilməzsən. Buna vaxtın və haqqın yoxdur. Belə deyək də, sənin 35 dəqiqə, 40 dəqiqə vaxtın var və o ulduzun ən yaxşı nastroyeniyasında olan vaxtda o şəkillər ondan qopartmalısan. Və sizin ən kaprizli müştəriniz deyək də, kim olub və çəkdiyiniz şəklini? Kaprizli deməyim, o peşəkarlığın tələbkarlığı deyim. Və biz istəyirik ki, bunu bir dəxə sizə deyirik ki, istəyirik ki, siz bizə əyni şəkildə göstərin. Çünki mənim kimi poz verməyə bacarmayan insanlar da var. Çünki mən konkret bacarmam. Sadəcə gülürəm. Mən istərim ki, sizdə. Mən istərim ki, siz bizə o sirləri bilirəm. Amma siz ilk dəfə də olsa, bizə orada elə, yəni siz dediyiniz kimi, Çimnaz xanımdakı mütləq musiqi ilə olmalı. Biz hətta onu da təşkil edirik. Musiqi ilə sizə göstərik. Yəni ki, statik çəkiliş maraqlı olur. Fərqi yoxdur. İndi istəyirsiniz, duraq, hansı, harada istəyirsinizsə, orada da
poz verək və şəkilləriniz çəkilsin. Ümumiyyətlə maraqlıdır. İnsanların da özlərinə də maraqlıdır. Görəsən, Çimnaz xanım necə eləyir ki? Məsələn, bu geyimdə necə poz verəcək? Bax, belə adətən belə hallar da olur ki, deyək ki, xanım biraz kiloludur, amma elə durur ki, şəkillərdə arıq düşür. Bəli, bilinmir. Sizin də yəqin ki, şəkil çəkiləndə özünüzə aid sirlərimiz var ki, belə deyəsəm daha qəşəng düşərəm və istərdik ki, göstərəsiniz. Təbii ki, çiyin qırılmaları var, bez qırılmaları var. Buyur, Niko. Xahiş edirik, biraz əyanlı şəkildə bizə göstərin. Çəkin. Bəli, həm çəkin və Çimnaz xanım sizə xahiş edirik ki, oradan. Çimnaz xanıma bir dənə ümumiyyətlə bir musiqidir. Mütləq, musiqi də səslənəcək. Bəli, gələcək artıq biz redaktorlarımız. Çimnaz xanım artıq hazırdır. Naçıyam? Da. Konyesin, mozum naçıyam. Tam yandan durun. Tam yandan. Biz de bunu bulduk. Bugün ayrılık sende ama kalacak geri dönemem. Eğer elimde olsaydı benim bir şans geri gelerem. Bugün ayrılık sende ama kalacak geri dönemem. Eğer elimde olsaydı benim bir şans geri gelerem. O gözler gözlerden mehtecam ellerine. Qaydardım, yenə qaydardım o keçən günləri var O gözəl gözlərinə, mehtəcam əllərinə Mən qaydardım, yenə qaydardım o keçən günləri var Silinməz o illərindən, şəkillərindən səninlə xatirələr Yazılıb yadıma səninlə bu sevgi mənimlə də ürəkdə qaldı nələr Aram səninlə, amma bax yoxsan yanda bu sevgi bitti nədən Çətindir ayrılığa Bravo! Bəli, bax, məsələn, orada peşəkar olmaq belədir ki, hər an, istəndən an, fotolar, ümumiyyətlə, hər bir foto da müəyyən bir detal olmalıdır. Hansı ki, sən, misal üçün, yenə də deyirəm, müştəridən asılıdır. Misal üçün, mən kəməri reklam edirəm. Düzdür? Bəli. Və təbii ki, önəm burada olmalıdır. Amma əlbəttə ki, sizin kimi qəşəng də olmaq lazımdır. Çünki çox qəşəngsiniz və doğrudan da yaxından da görürük ki, əlbəttə ki, peşəkarları özümüzə həvalə eləməliyik ki, qəşəng şəkillərimizi alınması üçün. Yaxşı aura verir. Bəli, yaxşı. Çünki biz efirin əvvəlində reklam fasiləsində Niko bəyə dedi ki, siz Çimnaz xanımın şəkillərini çəkəcəksiniz. Dedi ki, mən onu o qədər də yaxşı hələ bir şəxsi tanışlığımız olmayıb, çəkməyə də çətinlik çəkə bilərəm. Deməli, siz hər hansı bir insanı çəkərkən mütləq onu əvvəlcə xasiyyətini də bilməlisiniz ki. Təbii. Bu, bilirsiniz necədir? Bu, nəinki fotoğraf, ümumiyyətlə, ünsiyyətdə olan insanlar, peşəkar insanlar, misal üçün rejissor, da rejissor aktrisanı, onun obrazı, onun daxili iş dünyasını bilərək ona obraz təklif eləməlidir. Mən bəstəkarla işləyirəm. Bəstəkar mənim üçün mağını bəstəliyir. Təbii ki, o mənim iş dünyamı hiss eləməlidir. Mən oradan-buradan mağını götürüb oxuya bilmərəm. Fotoqraf da eyni. Fotoqraf bizim ən zəif yerlərimizi bilir. Hər gözəlin bir aybı var. Ayıbsız xanım yoxdur. Amma təbii ki, bunu elə şəkil deyilir ki, gözəl iş almaq. Fotoqraf peşəkar olsa, onun mənfi cəhətləri götürüb mənfiyə plus eləyir. Təbii ki, çox sağ olun. Çox təşəkkür edirik səhər gəldiyinizə görə, qonaqlarımıza görə. Sağ olun. Sağ olun, gedim ki, qonağımız, çox gözəl aktrisamız Çimnaz Sultanova idi. Çimnaz Sultanova idi. Niko Abbasova idi bizim olan. Məşhurların fotoğrafı, hər kəsin fotoğrafı, çox gözəl bir insan Niko Abbasova idi. Bir daha təşəkkürümüzü bildiririk və reklam fasiləsini ayırırıq. Reklamlardan sonra təbii ki, studiyamızdayıq.